Salam, hər vaxtınız xeyirli olsun. Psixoloqla söhbət verilişinin dəyərli izləyiciləri. Hər dəfə olduğu kimi bugün də çox maraqlı bir mövzuda sizlərin qarşınızdayıq. Uşaqlığımızdan gələn görünməz yüklər bugünkü həyatımızı kim idarə edir? Təbii ki, bu mövzunu kiminlə danışa bilərdik, kiminlə müzakirəyə gətirə bilərdik? Dəyərli psixoloq Gülər Məmmədovadır. Necəsiz? Xoş gəlmisiniz. Dəvətimi qəbul edib gəldiyiniz üçün təşəkkür edirəm sizə. Çox sağ olun Zeynəb xanım. Sizin dəvətinizə gəlməmək, yəni ayıb olardı mənə. Çox sevirəm sizi. Ələxüsusda hal-hazırda olduğum məkanı daha çox sevirəm. Psixologiya Elmi Tədqiqat İnstitutunu. Və burada Zeynəb xanıma müsahibə vermək mənim üçün çox rahatlıq verir, komfort verir. Çox sağ olun Gülər xanım, təşəkkür edirəm. Mövzumuz biraz geniş, biraz keçmişə getməklə, uşaqlığımız, travmalarımız, amma burada təkcə uşaqlığımızdan aldığımız travmalar deyil, bəlkə də həyatımızın bugün bizim üçün müsbət tərəfləri deyil, uşaqlığımızdan aldığımız nələrinsə sayəsindədir. Ona görə bir sanki uşaqlığa səyahət edərmişcəsinə bir söhbət etmək istəyərdim sizinlə və sizə bir neçə suallar hazırlamışam bununla bağlı. İlk sualım, insan necə anlayır ki, bugün yaşadığı problem əslində uşaqlıqdan gəlir deyə sualı verim sizə. Zeynəb xanım, bir haşiyə çıxım. Deməli, çox zamandır ki, zehnimdə belə bir düşüncə fırlanır ki, söhbət eləmək istəyirəm. Kimsə mənə suallar versin. Demirəm mən pasiyent olum, sadəcə bir mütəxəssis də mənə suallar versin və mən söhbət edeyim. Baxın, gəldiniz o məqama toxundunuz. Hər bir fərd doğulduğu andan etibarən yaşadıqca, yəni şəxsiyyətə dönüşüncə və ondan sonra da inkişaf etdikcə həyatında bir dəfə də olsun müəyyən bir travma yaşayır. Bir yaşadığı olur, bir yaşamadığı olur, gördüyü, görmədiyi olur və bütün bu yaşananlar insanın hafizəsinə həkk olur. Bu yaşananlar içində ekstremal hallar olur, təbii hadisələr olur, təbii fəlakət olur, ekstremal halın təbiisi olur, təbiət tərəfindən törədilən, insan tərəfindən törədilən və yaxud da ümumiyyətlə yaşadığı mühitdə üzləşdiyi situasiyalar olur. Bunlar hamısı insana fərdi təsir göstərir. Çünki insanın idrak prosesi inkişaf etdikcə, yəni idrak prosesi deyəndə təfəkkürü, təxəyyülü, yaddaşı, nitqi, yəni bütün bunlar hamısı inkişaf etdikcə onun hadisələrə verdiyi reaksiyası da özünə məxsus olur. Hansı ailədə tərbiyə alırsa, hansı mühitdə böyüyürsə, genetik faktorları nəzərə də alsaq, yəni psixiatrik sağlamdırsa, psixoloji sağlam inkişaf edirsə, bütün yaşanan situasiyalara o bir anlam yüklüyür, dəyər verir. İndi bunun pisi də olur, yaxşısı da olur, bunun yadda qalanı olur, yaddan çıxanları olur. Bugün insanlara sual versən, İnsanın daha çoxu yadda saxladığı hadisələrin əksəriyyəti negativ hadisələrdir. Fikir vermişsiniz Zeynəb xanım. Biz buna təəssüflə yanaşırıq, amma insanın təbiəti belə qurulub da ona ağrı törədən hadisəni daha çox uzun müddət yadında saxlayır. Sevincli hadisələr isə elə bir ki, qısa müddətdə yaddan çıxır. Sanki baş verir və unudulur. Gülər xanım, bəs yaşadığınız bu yaşınızda hər hansı bir davranışı demişsiniz ki, bax bu mənim uşaqlığımdan gəlir. Təbii ki, bizim hər birimizin içində bir uşaq var. O uşaq böyüyür, yəni böyük adam oluruq. Amma içimizdəki o balaca böyümür, bizlə qalır və biz fikir vermişsinizsə uşaqlıq şəkillərimizə baxanda, hər hansı bir video baxanda, keçmişə baxanda biz niyə kövrəlirik? Çünki bizim o dönəmdəki məsumluq halımıza empati qururuq. Yəni, empatiyanı qururuq ki, mən o zaman çox məsum idim. İndi yaşım artıb nələr yaşamışam və o bizdə qəribə bir kövrəklik yaradır. Müşahidə etsəz, bugün uşaqlıq şəkillərimizə baxanda qəribə bir həyəcan hissi və kövrəklik insanı bürüyür. Mən eləyəm, sizi bilmirəm. Və müşahidə etmişəm ki, çoxlarında da bu var. Uşaqlığından danışanda da kövrələn insanlar var, təbii ki. Və Kəşkilər insan kövrəldir, mənə elə gəlir. Bilirsiniz, axı insan hər şey yaşaya bilməz də. Yaşadığı olur, bir yaşamadığı olur da. Bunlarımıza da kəşki adı qoyub, yaşamadıqlarımıza da kəşki qoya bilirik. Zeynəb xanım, bu müəyyən yaşa qədər olur. Bir yaşdan sonra insan öz yaşadıqlarına qəşəng bir
dəyər vermiş olur ki, mən bunu yaşamalıydım ki, bunu anlayam. Mən bu səhvlərimi etməliydim ki, bunu dərk eləyəm. Onu deyə bilərik, o zaman yaşadıqlarımızda deyil, əsas məna onu necə düşünməyimizdən asılıdır. Yəni hansı mənanı yüklədiyimizin önəmi daha çoxdur. Eynən, çox doğru. Necə məna yükləyirik ona, onu necə dərk eləyirik, onu necə analiz eləyirik, əsas məğz bundan ibarətdir. Və bu hər yaşda da özünə məxsus şəkildə inkişaf eləyir. Biz diqqət eləmisiniz Gülər xanım, bəzi insanlar davamlı kimlərsə razı salmağa çalışır. Yəni özünü sanki unudub, davamlı hər kəs məndən razı olsun, hər kəsdən bir təsdiq gözləyir. Təbii ki, bu da uşaqlıqda böyüdüyü mühitdə aldığı tərbiyədən qaynaqlanır. Ailədə valideynləri razı salmaq istəyi, valideynləri təmin etmək istəyi böyüdükcə insanda başqalarının da sanki mükafatlandırmasına ehtiyacı olur. Yəni məni çox sevsinlər. Yəni birdən bu səhv eləyərəm, birdən kimisə acığı tutar, birdən danışaram bu səhvə yol verərəm. Birdən bu davranışı eləyərəm, kimisə xoşuna gəlməz. Bunların hamısında kökünə dayanır insanın özünə inamsızlığı. Bilirsiniz, təməldə valideynlər uşaqlarını tərbiyə eləyəndə o qədər başları qarışıq olur ki, mən onları günahlandırmıram. Yəni valideynlər nə qədər belə ali bir səviyyəyə sahib olmalıdırlar ki, uşaqlarını mükəmməl, nümunəvi bir şəxsiyyət kimi yetişdirsinlər. İndi o qədər buraxılan səhvlər olur ki, bizim özümüzün buraxdığımız səhvlər yoxdur. Yəni biz də müəyyən bir səhvləri buraxırıq. Onlar da zamanında bilsiz hansı səhvə yol verirlər, özlərindən bir ixtiyar. Uşağın vahid xarakter sistemi var da, valideynlərin hamısının bundan halidirmi? Yox. O xarakterdə psixoloji dayanıqlıq deyilən bir şey var. O xarakteri formalaşdırmaq var. Bunun əvəzində uşağı daha çox elmə yönəldirlər. Elm öyrən, riyaziyyatı öyrən, ingilis dilini öyrən. Fənlərə yönəldirlər, amma bir fərdin şəxsi keyfiyyətlərini inkişaf etdirmək üçün və dediyiniz nüansları tənzimləməyə insana ümumi şərait yaradılmır. İnsan elə bir robot kimi ancaq elə bir tərəfli formalaşdırmağa çalışırlar. Çox gözəl vurğuladınız. Buna əlavə olaraq da demək mən bir şey istəyərdim ki, sizin fikirləriniz mənim üçün çox dəyərlidir burada. Şərtli sevgi ilə böyüyən uşaqlar var. Məsələn, sən dərslərini çox yaxşı oxuyarsansa, mən səni çox sevərəm. Mənim başımı uca edərsənsə, səninlə fəxr etdiyim üçün səni çox sevərəm deyə. Bu şərtlə böyüyən uşaqların gələcəkdə münasibətlərinə necə təsir göstərir? Təbii ki, bunu edən valideynlər, yəni bu şərtləri qoyan valideynlərin özləri də müəyyən şərtlər altında böyümüşlər. Təəssüf ki, öyrənilmiş davranışdan öyrədilmiş davranışlar sərgilənilir. Belə də olur. Bəzən valideynlər özlərini uşaq tutmaq istəyirlər və özlərini haqlı hesab edirlər. Bu kimi tərbiyə üsullarını təqdim edəndə valideynlər özlərini çox haqlı və düşünürlər ki, belə olmalıdır. Bilirsiniz, ailələr o qədər gizəmli bir yerdir ki, orada kiminsə müdaxiləsi də doğru deyil də. Hər kəsin öz şərtləri, öz qaydaları, qanunları var deyə. Ona görə onlar orada o tətbiq etdiyi qaydalarla uşaq böyüyür. Bəs bunu daha düzgün, daha yaxşı formada necə etsələr daha yaxşı olar? Yəni müəyyən şərtlərlə böyüyən uşaqlar zaman gəlir və onlar elə bir ilkin yaşda olurlar ki, qarşı tərəfdən onlar da şərtlər əsasında gözləntilər qururlar. Təəssüf ki, sevgi hansısa bir şərt altında cərəyan eləməməlidir. Biz münasibətlərdə daha çox qızı olan münasibətlərdə nə görürük? Məni sevirsə, mənə diqqət etməlidir, mənə hədiyyə almalıdır. Əgər davamlı məndən maraqlanmırsa, Mənə gül buket almırsa, deməli mənə sevgisi yoxdur. almırsa, deməli məni sevmir. Yəni bir şərti, bir gözlentisi formalaşır. Bu sırf şərt qoyulan ailələrdə böyüyən uşaqların davranışı deyil. Bəzən insanların dünya görüşü zəif olduğundan yaş faktoru orada böyük rol oynayır ki, onların həyata baxışı o qədər bəsitdir ki, münasibətlərdə də özünü doğruldur. Biz bunu yaşla əlaqələndiririk ki, yaşı az olan gənclərimizin bəzən qarşılıqlı münasibətlərdə verdiyi dəyər bundan ibarətdir. Biz bunu dəyişə bilmərik ki, bu zövqə bağlıdır. Aldığı tərbiyə də var, kök də rol oynayır və bu kimi davranışlar deyək ki, aclığın, toxluğun əlamətidir. Biz necə o gəncdən gözləyə bilərik ki, sənə əsas sevgi lazımdır, əsas sənə qayğı, məsələnin mənəvi tərəfi sənə lazımdır, maddi tərəfi deyil. Amma bugünün gənclərində məsələnin maddi tərəfi birinci rol oynayır, nəinki mənəvi tərəfi. Belə bir sual hazırlamışam. Bu artıq birbaşa sizin şəxsinizə yönələn bir sual olacaq. Düşünürəm ki, sizi sevən, sizin çox saylı tələbələriniz ki, bizlər hər birimizə də maraqlı olacaq bir sual olar.
Psixoloq olmağınıza baxmayaraq, özünüzü həddindən artıq tənqid etdiyiniz dövrləriniz olubmu? Və bununla necə mübarizə aparıb Gülər xanım? Yəni bugünkü Gülər xanım hansı mübarizələrdən gəlib Gülər xanım olub? Zeynəb xanım, çox maraqlı sualdır, şəxsi sualdır və bildiyinizə görə də ki, mən suallara açığam. Rahat adam olduğum üçün suala belə cavablandıracağam ki, biz bilirik ki, insanın peşəsi onun xarakterinə təsir eləyir. Bu psixoloq olan insan ilk öncə özündən başlamalıdır, özünü tapmalıdır deyə biz özümüzün mənfi müsbət tərəflərimizi tanımalıyıq. Özünü tanıyan insan, özünü dərk edən insana qarşı tərəfi dərk etmək çətin olmur. Amma gərək sözün əsl mənasında özünü dərk eləyəsən, yəni dırnaq içində yox. Elə bilirsiniz, hər psixoloq işləyən insan, elə bilirsiniz, özünün mənfi müsbət tərəflərini çıxdaş edib, elə bilirsiniz, özünü analiz, sintez edib, bəzən insan öz həqiqətlərini görmək istəmir, ondan qaçır, özünü aldadır. Çünki özü ilə qarşılaşmaq heç də asan bir proses deyil. İnsan özü özündəkini qəbullanıb, öncə özünü tanımalı. Bu proses belə gedir. Öncə özünü tanıyırsan, sənin hansı mənfi tərəflərin var? Necə ki, mən onu özümdə yaratmışam, ortaya çıxartmışam. Zaman-zaman hər yaşımda mövcud olan davranışlarımı biraz gec anlamışam. Emosional iradi sferamda müəyyən bir çılğınlığımı gec anlamışam. Empati qurarkən xarakterim peşəmə mənfi təsir göstərib, xarakterimdə müəyyən seanslarda narahatçılıqlar yaşamışam, gərginlik yaşamışam. Bax, bunları tənzimləmişəm zamanla ki, xarakterində olan xüsusiyyətləri öz peşə fəaliyyətinə yansıtma, bu doğru deyil. Sonra özümdə mövcud olan bir çox emosional qarışıq durumlarımı analiz etmişəm ki, bunu doğuran səbəblər hansılardır, hansı faktorlardır və bilirsiniz, öz mənfilərimi görüb çıxdaş eləməyə bacarmışam. Bəziləri genetik olaraq mənə ötürülüb, bəziləri bunları hətta tənzimləyirəm. Tutaq ki, atamdan mənə ötürülən müəyyən bir davranışlar var ki, zaman-zaman onları müşahidə edirəm, müsbətləri qoruyuram. Onlar mənə çox böyük həzz verir, hətta onu kənardan da görürlər. Amma bəzi mənfi cəhətlər var ki, atamın tez, məsəl üçün, ünsiyyət zamanı kiminsə sözünü kəsməyi, öz fikrini ifadə etməyini mən artıq zaman-zaman tənzimləyirəm ki, olmaz. Yəni, bu da mənə irsə ötürülüb. Sanki tələsib tez fikir yürütmək. Baxın, bəli, impulsiv olmağımız bizə bəzən maneçilik törədir, bəzən ya əksər hallarda və bu bizim dinləmə tərzimizi zəiflədir. Ona görə bir psixoloqun peşə xüsusiyyətlərindən, etik normalarından biri də dinləməyini tənzimləmək olduğu üçün və ümumiyyətlə bizim davranış tərzimizdə biz peşəmizə uyğun hərəkət etməliyik. Bu saxtalıq deyil əslində. Peşə özünü vadar etsə də bizim içimizdən də gələn bir yanaşma var. Təbii ki, boş yerə psixoloq bir çox çətinliklərə sinə gələn, bir çox davranışları tənzimləyə bilən insan seçilir. Mən Psixologiya Elmi Tədqiqat İnstitutunun yetirməsi kimi qeyd etmək istəyərdim ki, çox şey öyrənmişəm və öyrəndiklərimi zaman-zaman tətbiq etdikcə təşəkkürümü bildirirəm. Öz həyatınızdan bir nümunə gətirə bilərsiniz ki, baxın, mən burada bunu etdim. 2016-cı ildə aprel döyüşləri zamanı empatiya qururdum. Seanslar edirdim həmin dönəmlərdə. Seanslar zamanı ambulansların o başa bu başa səsli şəkildə getməsi və içərində hansısa bir yaralılar aparması, hansısa bir evə qayıdarkən, işə gələrkən cənazəni gətirirlər, bunun şahidi olurdum və bu mənim iş fəaliyyətimə çox mənfi təsir göstərirdi. Seanslar da ardıcıl olduğundan ağır seanslarımız olurdu və mən pəncərə ətrafında otururdum deyə mütəmadi o ambulansları görürdüm. Baxın, həm bu cür psixoloji təzyiq, həm də qarşımda oturan pasiyentin hər hansı bir narahat halı və burada mən əməllicə bir yanma sindromu yaşadım və o yanma sindromu bilmirdim nə baş verir, sözün düzü ilk dəfə idi orada yaşadım və mən bunu Psixologiya Elmi Tədqiqat İnstitutunun sədri Elnur Rüstəmovla, Elnur müəllimlə ünsiyyət zamanı bölüşdüm. Belə deyək də, ağlayaraq getdim ki, işə gəlmək istəmirəm. Və Elnur müəllim sadəcə mənim azca dinləməyimi mənə çay gətizdirdi. Gülər xanım, biraz sakit olaq, mən sizi anlayıram, siz yanma sindromu yaşayırsınız
Dedim, bilmirəm nə yaşayıramsa, heç nə istəmirəm, işə gəlmək istəmirəm, işimi dayandırmaq istəyirəm. Baxın, yəni çox gərgin bir anlar yaşamışdım. Yanma sindromunu, sözün düzünü, yəni 30 neçə yaşlardaydı. Kəşf elədim ilk dəfə onda. O vaxta qədər çünki yaşamamışdım. Çox həyat dolu, həyat enerjisindən yaşayan bir adamam, enerjili bir insan olduğum üçün. Orada fərqinə vardım və aydınlıq gəldi mənə. Və bu və digər situasiyalar olub həyatımda ki, çılğınlıq edib, valideynlərimlə də bəzən olub ki, nəyisə qəbullanmayıb. Zeynəb xanım, çox aqressiv bir təpkilər irəli sürmüşəm. Olub ki, məsəl üçün iş həyatımda da özümü haqlı bilmişəm hansısa bir situasiyada. Tutaq ki, müsahibə vermişəm, müsahibədə hansısa bir səhvə yol vermişəm. Tutaq ki, mənim kafedra müdürüm mənə bu səhv haqqında bildirəndə ki, bax, Gülər müəllimə, burada bu nüans düzgün qeyd olunmayıb. Mən demişəm ki, axı mən haqlıyam. Sübuta yetirilib ki, həqiqətən də düzgün qeyd olunmayıb və mən orada səhvimi anlamışam. Bilirsiniz, özümə olan hörmətim həm də nəyə görə böyükdür. Mən səhvimi qəbullanan, anlayan, qəbullanan biriyəm və səhvimi düzəltməyi bacaran biri olduğum üçün sən buradan bizi izləyənlərə nə səslənə bilərsiniz, nəyi tövsiyə edə bilərsiniz ki, insan özünü olduğu kimi qəbul edib, səhvlərinin də onun olduğunu qəbul edərəkdən düzəltməyə çalışsın. Çünki insan təcrübələrindən, yaşadığı səhvlərdən dərs çıxarır. Yəni səhv etmək insana məxsusdur. Düzdürmü? Zeynəb xanım, çox yaxşı sualdır da. Mən sizə belə cavablandırım da. Gərək daxildən o qədər nizam-intizamlı, gərək daxildən o qədər rahat insan olasan ki, bu həyatda buraxdığın səhvlərin sənə xeyri olduğunu, faydası olduğunu da fərqinə varasan. Mən səhvlərimlə böyümüşəm. Uşaqlıqdan bu yana biz səhvlər buraxırıq və səhvlərlə böyüyürük. Səhvlərimizə də düzəliş edirik. Çünki mən anlamıram nə baş verir. Çünki mən nə ilə üzləşəcəyimin fərqində deyiləm. Mən özümü haqlı hesab etmişəm. Biz uşaqlıqdan səhvlərlə böyüyürük. Təbii ki, bizə səhvlərimizi izah eləyəndə, amma doğru dürüst, tənqidlə yox, bizə səhvlərimizi ağır mühakimə edərək deyil, sağlam şəkildə izah edəndə o bizə sağlam oturur. Mənim həyatdan sevdiyim bir şey, məni təzyiqlə deyil, heç bir təhqirami söz ifadə işlədilmədən, mənə hər hansısa bir yanlış olan bir hadisəni mənə sağlam şəkildə izah etmək ki, Gülər və yaxud da Gülər xanım, burada belə olsa daha məqsədə uyğun olardı. Əgər kimisə xətrinə dəyərəmsə də, üzr istəməyi bacaran adamamsa, səhvimi niyə etiraf eləməyim ki? Bu məni utandırmır, bu mənim üçün ayıb deyil, bu mənim üçün rəzillik deyil yəni. Çünki mən ideal ola bilmərəm, dörd dörtlük bir insan obrazı ola bilmərəm deyə, mənim hər hansı buraxdığım addımda mənim genetikam var, mənim aldığım tərbiyə var, mənim mühit var, cəmiyyət var, yəni mənim bir öyrəndiyim, öyrənmədiyim var, bir bildiyim, bilmədiyim var. Hər şeyi bilmək iqtidarında deyiləm axı. Ona görə mənə uşaqlıqdan buraxdığım səhvlərə görə məni bir-iki dəfə anam döyüb, özbaşınalıq etdiyimə görə. Özbaşınalığıma da səbəb kömək etmək olub. Özümdən yaşca böyük qızlara zeytun yığmaqda kömək etməyə getmişəm. Anamdan icazə almamışam. Və o vaxtı anam məni qəşəngcə döyüb. O döyülən, mən yalan danışmadım. Hara gedirəmsə, indi icazə alıram, deyirəm, xəbərdarlıq edirəm. O məndə bir travma deyil, ha. Doğru bir davranış obrazı kimi qaldı ki, mən valideynimi narahat eləmişdim. Onlar məni axtarmışlar, tapmamışlar. Hansı ki, mən getmişdim zeytun yığmağa. Düşünürdüm ki, mən pis iş görməmişəm, amma düzməmişdim, onları xəbərdar etməmişdim. Biz özümüzü hər zaman haqlı hesab eləyirik də. Axı bir empati qursaq baxarıq, onlar da valideyndir, narahat olublar. Neçə yaşınız olub Gülər xanım? Çünki burada empati quraraq anlamısınız qarşı tərəfi. Sonradan anlamışam Zeynəb xanım. Sonradan anlamışam. Həmin vaxt çox aqressiv idim. Bir müddət keçəndən sonra anladım ki, anamı da başa düşmək olardı ki, çox qorxmuşdu ki, məni oğrayıblar, itmişəm. Bəs belə böyüyən bir xanım özü necə anadır? Özü necə böyüdür övladlarını? Əslində mən valideynlərimlə fəxr edirəm, qürur duyuram ki, ortancıl övlad olaraq məni azad böyüməyimdə mənə çox kömək olublar, rahatlıq veriblər və mən özümü ona görə şanslı hesab edirəm ki, mənim valideynlərim mənə elə də psixoloji və fiziki şiddət çox elə də tətbiq eləməyiblər. O qeyd etdiyim kiçik nümunələrdə o məndə bir travma yaşatmayıb, əksinə davranışlarımı tənzimləyib, dərslər verib. Biz zamanla böyüdükcə artıq sizin bayaq qeyd elədiniz ki, bu hansı travmalar bizdə nə nəticə yaradır bilirsiniz. Travmalar qeyd etdiyim kimi elə dərin yara salan travmalar var ki, onları anlamaq olar ki, onlar unudulmur, onlar həkk olur insan həyatına, amma elə bir davranışlar var ki, gəlin onu travma hesab eləməyək və mən tövsiyə edərdim ki, bu gənclərə ki, bir analiz eləyin hadisələri ki,
Sizin atanız, ananız da, tutaq ki, sizin indiki yaşınızdaydı o vaxt. Hə? O vaxt onların həyat təcrübəsi nə qədər ola bilərdi ki, dünya görüşü nə qədər ola bilərdi ki, biz özümüz keçənləki Gülərdən bugün az əsər əlamət var. Yəni, ondan qabaqki Gülər də tam fərqli idi. Baxın, görün biz nə qədər inkişaf elətdiririk özümüzü, nə qədər dəyişirik. Və sürətli bir, elə bir həz verən bir həz çağında yaşayırıq ki, bizim bugün üzləşdiyimiz rəqəmsal dünya, informasiya bolluğu bizə indi başa düşürük ki, ayda, keçmişdə yaşananlar əslində bizim təcrübəmiz olub. Bu olmalı olanlar idi. Bu qaçılmaz haldır. Hər kəsə bu şamil olunmalıdır ki, sənin yaşadıqların dramatikləşdirilməməlidir. Bu təbii bir proses idi. Sən bunları yaşamalısan. İndi kimisi həqiqətən də əzablı bir həyat yaşayıb, kimisi travma görüb, ağır travma görüb, onu unuda bilmir. Çünki onu tənzimləyəcək bir adamı yoxdur. Bir dərin dünya görüşünə sahib olan bir tərəf müqabili yoxdur ki, gedib onunla danışsın, bir təcrübəsi olan bir insanla bölüşsün ki, mən bundan əziyyət çəkirəm. Bir çox insanlar ümumiyyətlə bölüşməyi sevmir, təəssüf edirəm buna. Utanırlar yaşadıqlarını bölüşməyə. Hansı ki, bölüşsən bir çox problemlərin aydınlığa çıxar. Yəni, özündə olanı başa düşərsən ki, mənim bu problemimdən mən həyatda bu səhvlərə yol verirəm. İnamsızlığım var, etibar eləmirəm insanlara, qorxuram, deyərəm bu olar, bu sözü deyərəm bu olar. Ümumiləşdirirsən, kökünə gedirsən ki, ayda bu insanın nə qədər dərində yatan kiçik bir problemi var, onu tənzimləsə çox şey təhlil etmiş olardı. Amma tənzimləməyə utanır, sıxılır, yenə də etibar etmir deyə insana heç kimlə də bölüşmür. Bir ömür boyu 14 yaşında ruhən ölən, amma 74-də dəfn olunan insanlar var. Yəni, bəli, o vaxtdan problemin içində daşıyan və bunu telafi edə bilməyən insanlar var. Təəssüf edirəm ki, bir git psixoloqa. Psixoloqla söhbət elə, çox problemləri çözə biləcəksən. Ən azından özünü tanıyacaqsan, özünün fərqində olacaqsan. Mən sizə belə bir sualla yekunlaşdırmaq istəyərəm. Əgər əlimizdə imkanımız olsaydı, kiçik yaşlı Gülər Məmmədova ilə sizi görüşdürə bilsəydik, ona burada nə demək istəyərdiniz? Maraqlı. İkimiz ayrıca söhbət eləsəydik, biraz kövrəlməyimi saxlamazdım. Amma hisslərimi idarə eləyim. Niyə? Çünki mən uşaqlığımı çox sevirəm, çox məsum, bir çoxları kimi. Çox qoçaq, çox zirək, çox mehriban. Şəkillərimə baxsaz da, yəni o müşahidə olunur. Çox ağıllı bir uşaq olmuşam. Həm də öz başına riski sevən, yəni biraz belə oğlanlarla dostluq eləməyi bacaran, həyatda belə birinci olmağı, lider olmağı sevən biri olmuşam. Zaman artıq bunu yaşadıqca baxdım ki, uşaqlıqda yaşadığım o bir çox davranış xüsusiyyətlərim böyüyəndə də özünü büruzə verməyə başladı ki, bu məndə elə təbiətimdə budur. Mən əksər hallarda ayağımın üstünə qoyub otururam və bağça yaşı dönəminə baxıram, 4 yaşında mən ayağımın üstünə qoyuram. Mənim yanımda oturan dostlarım heç ayağını üstünə qoymur. Bu davranış elə uşaqlığımdan var. Baxın, yəni balaca Gülərlə indi üzləşsəm, əgər bir şey mümkün olsa və o da mənim qorxmasa ki, bu kimdir və o da fərqinə varsa ki, bu bir böyük Gülərdir, mən ona belə bir söz deyərdim ki, Gülər, səhv eləməkdən qorxma. Elə yaxşı uşaqsan ki, səhvlərin olacaq, yıxılacaqsan, qorxma, əziləcəksən. Amma mən sənin yanındayam. Və nə qədər ki, mən sənin yanındayam, səni hər zaman qoruyacağam. Gözləmə ki, səni kimlərsə daha çox sevsin. Həyatda ən böyük xəzinə insanın özünü tanıması və özünü sevməsidir. Bax, elə özünü sev. Get burnunu suyunu sil. Get əl-ayağını yum. Bütün günü həyatdasən. Ağıllı qız ol. Səhvlər də eləsən, eybi yoxdur. Arada bir ağılsızlıq eləyə bilərsən. Əsas odur ki, olduğun kimi ol, səmimi ol. Yəni biz öz uşaqlığımızı heç vaxt itirmirik, o işığı söndürmürük və mən ona bu sözləri deyib, sonda da deyərəm ki, indi Gülər, getdik yaşamağa. Mən səninləyəm.
Çox sağ olun Gülər xanım. Dəvətimi qəbul edib gəldiyiniz üçün, bu qədər səmimi söhbətiniz üçün. Yaxşı ki, sizi tanımışam. Sizə fəaliyyətinizdə uğurlar arzulayıram. Yolunuz davamlı açıq olsun və həqiqətən də sizinlə getdik yaşamağa. Gülər xanıma təşəkkür edirəm və sizlərin bir sualınız varsa və yaxud da siz həqiqətən də özünüz öz uşaqlığınıza qayıtmaq imkanınız olardısa, o yaşdakı sizə nə demək istəyərdiniz? Şərhlərdə qeyd edin, mütləq biz onlara diqqət yetirəcəyik. Sağ olun, getdik yaşamağa.